Azərbaycanda Qurban Bayramının vaxtı açıqlanıb. Ölkə TV-nin məlumatına görə, Qafqaz Müsəlmanları İdarəsinin sədr müavini Fuad Nurullayev bildirib ki, Zilhiccə ayının 10-u bu il Qurban Bayramıdır. Qurban Bayramı bu il iyulun 31-i və avqustun 1-inə təsadüf edəcək. Əslində, İslam ölkələrində Qurban Bayramı 3 gün qeyd edilir. Yəni, Zilhiccə ayının 10-u, 11-i və 12-sində. Bizdə isə həm Ramazan, həm də Qurban Bayramı dövlət səviyyəsində 2 gün bayram edilir.